Fransada Lille Universitetinin alimləri koronavirus testini mobil telefon vasitəsilə keçirmək imkanı verən qurğu yaradıblar. Məlumata görə qurğu telefona qoşulan fleş diski xatırladır. Testin verilməsi üçün həmin qurğunun üzərinə burundan yaxma götürmə yolu ilə alınmış bir neçə damcı yerləşdirmək lazımdır. Qurğuda olan ötürücü virusun olub-olmamasına reaksiya göstərir. Qeyd olunur ki, testin nəticəsi 10 dəqiqə ərzində telefonun ekranında peyda olur. Mütəxəssislər qeyd edir ki, həmin qurğu 90% hallarda virusun mövcudluğunu müəyyən edə bilər. Qurğu artıq kliniki sınaq mərhələsini keçib. Mart ayında həmin testlərin istehsalının başlanması planlaşdırılır.